Meymun çiçəyini yoluxanlar arasında bəzən ölüm faktları da ola bilər. Konkret AZ xəbər verir ki, bunu təbibin infeksiyon nəzarətin təşkili şöbəsinin müdiri Nəzrin Mustafayeva deyib. O bildirib ki, ölüm halları daha çox dəri səthindəki səpkilərə müxtəlif bakteriyalar düşəcəyi halda baş verə bilər, həmçinin xəstəliyi çox ağır keçirən şəxslər arasında ölüm halları ola bilər. Amma ölüm ehtimalı kifayət qədər azdır. Bunu da xüsusilə vurgulamaq lazımdır. Şöbə müdiri onu da əlavə edib ki, meymun çiçəyi virusunun yayılmış iki alt tipi məlumdur. Virusun ilkin olaraq bizə məlum olan Qərbi və Mərkəzi Afrika tipləri var. Bunlardan birinin öldürücülüyü heç bir faiz olmadığı halda digərində 6-11% təşkil edir.